1994-cü ilin sentyabrın 20-sində Azərbaycanla beynəlxalq şirkətlər arasında əsrə müqaviləsi imzalanıb. Bu, Bakıda Xəzər dənizinin Azərbaycan sektorunda Azəri, Çıraq və Günəşli yatağının dərinliyində yerləşən hissəsinin birgə işlənməsi və hasil olunan neftin pay şəklində bölüşdürülməsi haqqında dünyanın iri neft şirkətləri ilə bağlanmış müqavilə idi. Təxminən 400 səhifə həcmində və 4 dildə tərtib olunmuş müqavilə öz tarixi, siyasi və beynəlxalq əhəmiyyətinə görə əsrə müqaviləsi adını alıb. Müqavilədə 7 ölkənin 11 ən məşhur neft şirkəti iştirak edib. Bununla da müstəqil dövlətimizin neft strategiyası və doktrinasının əsası qoyulub. Birinci növbədə beynəlxalq aləmdə tanınmaq və eyni zamanda milli ordunu yaratmaq lazım idi. Və məhz buna görə də həm də Azərbaycanın iqtisadi həyat şəraitini gücləndirmək, xalqın maddi rifah səviyyəsini yaxşılaşdırmaq lazım idi. Və bunun üçün də o devirdə ən dahiyanə plan, deməli, əsrin müqaviləsi idi. İqtisadi layihələr həyata keçirildi və bu layihələrin həyata keçirilməsi sayəsində Azərbaycanda iqtisadi artım baş verdi. Bütün sahələrdə, istər kənd təsərrüfatı, sənaye və eləcə də, deməli, qeyri-neft sektorunun inkişafı istiqamətində böyük işlər görüldü və Azərbaycanda bildiyimiz kimi həmin devirdən kənd təsərrüfatı sahəsində islahatlar başladı və bunun özünə də deməli, neftdən gələn gəlirlərin ora yönləndirilməsi sayəsində bu iş uğurla həyata keçirildi. Bu gün deməli, əsrin müqaviləsinin əhəmiyyəti daha böyük deməli, həcmdə, daha böyük miqyasda özünü biruzə verdi. Belə ki, deməli, Azərbaycanda artıq bir sıra sahələrdə inkişaf özünü göstərməkdədir və eyni zamanda bizim üçün ən mühüm hadisə isə 44 günlük Qarabağ müharibəsində bu öz təsirini göstərdi. Əsrin müqaviləsinin uzun illərdən sonra Azərbaycan üçün mühüm inkişaf perspektivlərini açmasını sübut etdi. Bu qlobal layihə Azərbaycanın suveren dövlət kimi öz təbii sərvətlərinə sahib çıxmaq, milli mənafiələrini, iqtisadi və strateji maraqlarını müdafiə etmək əzmini bütün dünyaya göstərdi, dövlət müstəqilliyinin mühüm təminatına çevrildi. Bu müqavilə həm karbohidrogen ehtiyatlarının miqdarına, həm də qoyulan sərmayələrin həcminə görə dünyada bağlanan ən iri sazişlər siyasına daxildir. Müqavilənin qüvvəyə minməsi Azərbaycanı dünya arenasında aparıcı mövqeyə çıxarıb. Habelə bu müqavilə Azərbaycanın enerji təhlükəsizliyinin əsasını qoyub. Çox sevinirəm və xoşbaxtam sevinirəm ona görə ki, bütün gördüklərinizin əsasını qoyanlardan biriyəm. Onun təməlini qoyanlardan biriyəm. Bunun təşəbbüskarıyam. Bu işlərin görünməsi üçün vaxtilə illərlə zəhmət çəkmişəm. İllərlə fəaliyyət göstərmişəm. İllərlə bunların reallığa çevrilməsi üçün çox çətin yollardan keçmişəm. Xalqımız üçün, millətimiz üçün Azərbaycan neftçiləri ilə birlikdə, öz həmkarlarımla birlikdə Azərbaycanın böyük sənayesini yaratmaq üçün, neft sənayesini gələcəkdə inkişaf etmək üçün bunları yaratmağa çalışmışam. Şahdəniz yatağı üzrə müqavilə əsrin kontraktından 2 il sonra, yəni 1996-cı ildə imzalanıb. 2017-ci ilin sentyabrın 14-də Prezident İlham Əliyevin iştirakı ilə Xəzər dənizinin Azərbaycan sektorunda Azəri, Çıraq və Günəşli yataqlar blokunun işlənməsi üzrə hasilatın pay bölgüsündən düzəliş edilmiş və yenidən tərtib olunmuş saziş imzalanıb. Hazırda Azərbaycandan neft və neft məhsulları dünyanın 30 ölkəsinə, qaz isə Gürcüstan, Türkiyə, Rusiya, İran və Yunanistana nəql edilir. Azərbaycanın müstəqilliyini möhkəmləndirir əmlənməsində və dünya dövlətləri sırasında layiqli yerini tutmasında əsrin müqaviləsinin müstəsna rolu var.